Ha, zülüm çəkirəm. Mənim uşağım pis köydədir. Mən özü təqdim edirsiniz. Məmmədov Nərgiz Yusif qızı Ağdam rayonundan gəlmişəm da, şəhərindən. Nədir problemi? Uşağım elə bir ki, ölür də, intihar eləyir. Bax, bütün sənədlərim də var. Başımıza yeznəm zabit idi. Öz-özün asdı öldüdür. Yeznəm zabit idi. Elə bir ki, bax, belə şeylərdən özün asdı öldüdür. Bir yetim qaldı üstümdə. İndi də nə olar, siz Allah mənim balama kömək eləsinlər də, gəldim bura ki, bəlkə mənim balama kömək eləyələr. Mənim balam ölür də elə bir ki, bax, deyək, skorular, Allah haqqı qardaş, skorular, günüz axşama kimi də çağırmaqdan, valla utanmıram mən skorları, polislər də bilir. Bax, bütün sənədlərimdə, barat, travmadır, şəxsiyyətin itirib, baş qorxundur, müharibə dolusu, hə, müharibə dolusu, üç il, iki ay. Şey, xidmətdə olubdur. Bütün balaca yerdə Ağdam. And ol Allaha, bütün Ağdam bilir mənim balam nə çəkir. Komissiyada olub, olmuyor. İki dəfə bu, indi də komissiyadan çıxdıq. İndi də çıxdıq. Komissiyada indi çıxdıq. İndi də çıxdıq. Dedilər ki, 15-ini sizə xəbər veriləcək də yəqin ki, dedilər deməyinə. Qısa müddətdə komissiya yeşinləşdirib, protokollaşdırırdı, elə olur, qanun elədi. Sizə qurbanım, iki dəfə vurmuşam, deyib yatış əlavə eləyin. Bu elə uşaq bütün günü yatır da, yatış əlavə eləyin. Bəs mən bunu nə edeyim? Ayaqlarınızın altına, bax sənədlərə də baxın, qadamızdan. Mehdiyev Elcan Qədiroğlu. Valla bax, görəsi, bircə dənə bax, polislə Qədiroğlu, bəli. Təbii ki, burada baxılmaq mümkün deyil. Vətəndaşların qəbul otağına keçərik, müraciətin araşdırılmasına. Bax, videolar da var sizə qurbanım. Gedək göstərim də sizə hamısını. Təbii ki, keçərik, qəbul otağına keçərik. Sağ ol, Allah balanızı sağlasın, heç nə, keçərəm. Orada dava səsi yox. Orada dava səsi yox. Nə dava səsi yox?